Hoş geldin hanım. Size kurban olurum. Göydü Allah'a deyip gelmiş. Estağfurullah hanım. Ben işimi görürüm. Siz elə Allah'a inanın. Hoş geldin. O bir şahımın bir rahatsızlığı var idi deyə. Nəsə səbəbə görə mən qayıtdım. İndi gəlmişəm. Sizin yanınıza mənim kızımı axtarmağa xahiş edirəm. Mənə kömək edin. Her yere məlumat vermişəm. İndi sizin yanınıza gəlmişəm. Gürcistan, yani o Gürcistan'da yaşayırdı? Yox. Mən iladətinə toy eləyib Belarusiya yoldaşından göndərmişəm. Orada magistraturanı oxutmağa apardım. Orada da 2 aydan sonra aparıb yataqxana yatıb. Bu kim aparıb? Yoldaşı. Həyatı. Sən belə qanun qayda el adəti ilə toy elədin. Bəli, mən göndərdim Belarusa. Bəli. 2 ay sonra çaydan sonra aparıb orada deyib anana bildirtmə aparıb yataqxanaya qoyub. Orada nə başına gəlib, orada mən 7 ay bildirtməyib. Sonra mən deyib ki, mama, mən yataqxanadayam, mən hədə qorxu gəlir ki, sən mamana demə yataqxanada olduğuna görə. Buradan am aparanda ağatlı şəhzadə, evi, eşiyi, saksdı, eladətində. Ondan sonra hər şey var. Burada bu adından aparıb. Cehizli, eladətində, saksdı. Yox, qızın elə gedib. Oğlan da belə cehizli, evli, pullu, varlı, dövlətli olub da. O cür gəlmişdi qapına. Da onu bilmirəm. Allahdılar dedi ki, hər şey var, yalan sözdür. Hə də bilmirəm deməyin xanım, deyib də, yəni deyib ki, hər şeyim var. Və sən də bu oğlanı bir araşdırdın mı bacı? Araşdırmağıma təriflədilər, bir çox oğluna da. Dayısı. Yəni tanıyırdın da nəsil? Bəli, qonşudur. Elə özü yaşadığımız yerdə. Bəli, aha, tanıdığın ailə, tanıdığın nəsil. Bəli. Nəysə getdi və sonra da bu yazıq qız yoxa çıxdı. Bəli. O şəkili Belarusda çəkib yoxsa Bakı, Azərbaycanda? O biri şəklini verin. Məni aldadıb bu şəkildə hər dəfə soruşuram ki, qızım hardadır. Bu şəkili nə vaxt çəkdirib? Babu, onu deyirəm də, mən hər dəfə aldadıb ki, qızın yanımdadır. Ana, bir dəqiqə, bir saniyə. Bak, bu şəkil var. Belarusiyada. Bu Belarusda çəkilib. O biri şəkili ver Şahin. Toydur. O biri şəkili verin. O birisi o... Ha, ora. O oğlan toy. Bu toy şəklidir. O oğlan toyunda çəkdirdi. Hə, bu da toy şəklidir. Hə, mən elə bilirdim ki, onun belə adi gündə çəkdirib. Deməli, bu toy şəklidir. Yox, toy şəklidir. Oğlan toy. Yəni, gül kimi, yəni, gözəlcə bir qız. Gör, buradaysa üzündən əzab yağır, qızın. Hə, orada aparıbdı. Mən həm dəfə aldadıb ki, mən bunu yiyib-içməyə istirahətə aparmışam, yanımdadır. Sən deyim, mən bunu aparıb yataqxanaya qoyub, deyim, mamangilə bildirtmə. Orada mənə o şəkili oğlan atmışdı. Mən də sonra, 7 aydan sonra bilmişəm, aparıb yataqxanaya qoyub, mənə öz orada deyib ki, mamana bildirtmə. Ondan sonra da orada kirədə qalan nabat adlı qızla bir yerdə qalırmış. Sonra da mən xəbər, oradan bir ay, elə bir 15 gün kirək çıxartdı yanına, kirək gətirəndən sonra atamın ilinə başım qarışmışdı. Atamın ilinə sonra mənə zəng eləyib ki, qızın yoxdur. Hər cürü şayələr yayır ki, güya məktub yazıb qoyub gedib. Deyirəm, məktubu göstər, görüm evə məktub yazıbsa qoy, mən də bilim ki, məktub yazıb qoyub gedib. Mənim uşağım aparıb, oxumuş özü alı savaddıdır. Mənim uşağım apardı, anlattın. Bilmirəm, başına nə gəlib. İnşallah ki, sağ salamatdır. Ələqəmiz yoxdur, heç bir də. Bu həyat yoldaşıdır, hə? Bəli. Yəni, bu oğlanla xəbərim var? Yəni, danışırsan? Oğlan bilirsə də yaşayır. Yox, yaşayır, bu son günlərdə elə... Yox, haradasa 3 aydır ələqəm yoxdur. Yaxşı, bəs bu oğlanın yaxınları, qohum ərabası? Yaxını, dayısı da yanımızda yaşayır, maması da. Zəng eləyirəm, deyirəm, mənə kömək edin. Mənim uşağım nə rahatdır, sən get də verirsən. Mən deyir, gedib orada özümü qax elə bilmərəm, mən getmirəm, axtarmıram. Yəni, oğlan tərəf axtarmır, deyir, bizə lazım deyil. Yox, özə elə adətlə aparıb, özə elə söz vermişdilər. İndi bugünkü günü mənim uşağım yoxdur. Aman Allah, bu yenə sevdadır, burada isə başqa düşübək. Tanış
Burada da tamam başqadır. Valla, belki mən səhv görürəm, düz görürəm. O biri şəkili də o monitora verin. O üç dənə şəkil, toy şəkili. Sonra bu birisi Belarus'tan çəkib göndərdiyi. Bu isə yenə də toy şəkillərindən biridir. Amma hər birində ayrı-ayrı düşübdür bu xanım. O qız toydur. Bu xanım, mən üz cizgiləri gözün deyirəm. Makyajdan asıldı. Makyajdan asıldı. Birini yaxşı makyaj eləyiblər, birini pis makyaj eləyiblər. Belə başa düşdüm. Ayrı-ayrı şəkillə. Belarus'tan bəlkə bizi izləyənlər var. Əskərova... Burada da tamam başqa dördü bir insan gəlir. Burada bu oxşuyur. Burada heç makyaj yoxdur. Burada da tam fərqlidir. Ən gözəldir bu şəkil. Onda bir xaişda qadınlardan bir dənə də makyajsız şəkil çəkir. Yox, burada makyajsızdır. Yəni, bu sonuncu şəkildə makyajsızdır. Əskərova Sevda Səlim qızını Belarus'da axtarırıq. Əziz tamaşaçılar, Belarus'dan belə bizi izləyənlər var, bilirəm. Varsa məlumatınız 055 101 47-yə zəng edin, elə canlı efirə qoşula bilərsiniz.